Xandağın qəribə bir replikası var. Sərdar bəy Asim Mollazadə ilə eyni dairədə namizəd olan Cahangir Bayoğlu deyir ki, Mollazadə heç vaxt Əli Kərimli təhqir etməyib, mən etmişəm. Ona görə də mən deputat olmağa daha çox layiqəm. Azərbaycan bir Azərbaycan faciəsidir da. Məsələn, deputat, gör deputatlığı haqqı nə ilə qazanır? Kim Əli Kərimli qəşəng sözü olur deputat, kim Əli Kərimli az sözü deputat olur. Gör faciədir. Bu onu göstərir ki, hətta müxalifətdən bu seçkilərdə iştirak edən adamlar hansı vəziyyətdə, hansı təfəkkürdədir? Əvvəla bu Candar bəy özü də Xalq Cəbhəsinin rəhbərlərindən biri olur, vaxtı aktiv üzvlərindən biri olur. Əli Kərimli də sözü başa düşdü. Sən niyə sözsən məsəl? Heç o anlamaq olmur ki, belə çıxır ki, adam deputat olmaq üçün hökumətdən də bir addım qabağa gedib, Azərbaycan müstəqilinin əleyhinə çıxır. Baxsan, Candar bəyə mən çıxışlarına baxıram, problemləri deyil, sonra bütün problemlərin səbəbini Avropa və Amerika qəp yönümlü siyasi qüvvələrdə axtarır. Güya Azərbaycandakı bütün faciələrin səbəbkarı bu qəp yönümlü siyasətdir. Halbuki biz hamımız bilir ki, Azərbaycanın bu vəziyyətdən düşməsi qəp yönümlü siyasətdən imtinadır, korrupsiyadır, qeyri-qanun seçkilərdir, insan hüquq azadlarının pozulmasıdır, özbaş. Bunlar hamısı qərbdən imtina ilə bağlıdır. Dünya qərbə yaxınlaşan heç bir ölkədə bu deyilən sosial neqativ halların heç bir müşahidə olunmur. Bəyəm Cahandar bunu özü bilmir ki, qərbin bir dənə müttəfiqində Azərbaycandakı kimi Rusiyanın müttəfiq olan ölkələrdəki baş verən hadisələrdən heç bir müşahidə olunmur. Xankəndi Cəsur Məmmədov Xankəndindəki otelin bir gecəsi 150 manatdan başlayır və otelin həyətinə giriş belə qadağan. Vəssalam da, təhsilə söhbət oteldən getmir. Birinci növbədə hökumət nə etməli idi? Mən bunu bir məsələni qaldırmışdım. Dağlıq Qarabağ əhalisinə o birinci özəlləşdirmə aparılmalı idi. Onlara təklif edilməlidir. Odakı məsələlər, məsələn Xankəndidəki məsələlər, Uşaqdakı məsələlər alacaq. Birinci növbədə yerli əhaliyə təklif olunmalıdır. Əgər onlar tutaq götürməsəydi, işlətməsəydi, ondan sonra başqa adamlara bu təklif. Amma baxın, əhalini ora buraxmadılar. Müxtəlif adlarda dedi ki, bu da minalı alıbdır, o və o təklif var. Amma əhali də ora gelində baxdılar ki, bütün pul gətirə biləcək, loru dildə deyirəm də. Az çox xeyir verir, bütün məsələlər, bütün yerlər, görkəmli yerlər və s. və s. tamamilə Qarabağda aid olmayan adamlar tərəfindən zəbt edilib, mərimsəlinib. Hətta bu xalq arasında ora icazəli gedib gəlməklə bağlı çox maraqlı ifadə işlənilir. Bilmirəm, siz rast gəlibsiz ya yox, deyirlər, qoy viza rejimi götürülsün, biz də gedərik. Yəni, aydın məsələ, mən heç maraqlanmıram. Birisi, dənizin belə bir atalar misalı var, şor olmağını bilmək üçün onu axıra qədər işmək lazımdır. Bir damcı kifayətdir şor. Adidə iqtidarda bir addımdan onun Qarabağda hansı siyasət apardığı mənim. Məsələn, ora indiyə qədər neçə millət investisiya qoyur. Qarabağdan gələn hamı oradakı tikintilərin nə qədər keyfiyyətsiz olduğunu, nə qədər, tutaq ki, bir dənə yaşayış evi 200 min hesablayabilirlər, 40 minə, 50 minə o evi tikmək olar. Yəni, bu dərəcədə orada korrupsiya var, bu dərəcə apqatqa deyirlər, nə deyirlər, ayrılan pulun 70%. Baxın, cəmaat maaşı ala bilmir, aylar orada cəmaat maaşı ala bilmir. Artıq o qədər pulu dağıdıblar ki, orada işləyən adamlar böyüyəsə, üsyan eləyir, maaşını ala bilmir. Yəni, biz hamımız bilirik də, bu belənsi bir rejimdə bundan artıq bir şey gözləmək olmaz.